Tərtər rayonunda 2004-cü il təvəllüdlü Cəlil mübahisə zamanı əzizi qətlə yetirib. Teleqraf.com-un əldə etdiyi məlumata görə hadisə bu il fevralın 23-də baş verib. Tərtər rayon sakini Cəlil şəxsi münasibətlər zəminində yaranan münaqişə zamanı 2001-ci il təvəllüdlü Əzizi bıçaqlayıb. Əziz aldığı bıçaq xəsarətindən vəfat edib. Cəlil hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən həbs olunub. İstintaq orqanı tərəfindən Cəlilin barəsində Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Cəlil ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, tutulmamışdan əvvəl orta məktəbin 11-ci sinifində təhsil alıb. Həmin vaxt təxminən 2 ay idi ki, məktəbdə 10-cu sinifdə oxuyan Ləman adlı qızla tanış oldum. Qıza qarşı sevgi hisslərim olduğundan arabir telefon əlaqə vasitəsilə əlaqə saxladım. Təqsirləndirilən şəxsin sözlərinə görə fevralın 23-də saat 07:30-da evdən çıxaraq təhsil aldığı orta məktəbə yollanıb. Saat 13:00-da məktəbdə dərsdə oldum. Dərsdən çıxdıqdan sonra bibimgilə getdim. Saat 17 radələrində ki, orada qaldım. Daha sonra həmin Ləman hazırlıqdan vaxtı bildiyimdən piyada 15-20 dəqiqəlik məsafəni qət edərək hərbi zavod istiqamətinə gəldim. Ləman hazırlıqdan çıxdıqdan sonra söhbət edərək onun yaşadığı evə doğru getməyə başladıq. Yolda Ləman kefsiz olduğunu gördüm. Ondan nə baş verdiyini soruşdum. Heç nəyin baş vermədiyini bildirdi. Mən isə Ləmanın nəyisə gizlətdiyini hiss etdim. Təkidlə nə baş verdiyini, əhvalının pis olma səbəbini soruşdum. Təkiddən sonra Ləman Əzizin onun söz atdığını, naləyik ifadələr dediyini, bu səbəbdən əhvalının pis olduğunu bildirdi. Ləmanı sakitləşdirməyə, əhvalını yaxşılaşdırmağa çalışdım. Söhbət edərək yolumuza davam elədik. Ləman yaşadığı evə yaxınlaşdıqda sağollaşdım və oradan uzaqlaşmaq istədim. Təqsirlənən şəxs qeyd edib ki, Ləman ötürdükdən sonra evə getmək istəyib. Bu zaman əvvəllər qiyabi tanıdığım, üzünü görmədiyim, sonradan adının Əziz olduğunu bildiyim şəxs mənə yaxınlaşdı. Bildirdi ki, bir də bu ərazidən keçmə, sənin üçün yaxşı olmaz. Səbəb dedi ki, bura qız arxasınca gəlirsən, sən Ləmanı sevirsən. Ləmandan xoşumun gəldiyini, lakin bu küçəyə onun arxasınca gəlmədiyimi bildirdim. Ləman cinin evinin qarşısına söhbət edir də bir qədər uzaqlaşdı. Yolda Əziz məndən hansı məktəbdə oxuduğumu, harada yaşadığımı və digər məsələləri soruşdu. Suallara cavab verdiyim zaman həmin şəxsin adının Əziz olduğunu bildim. Bundan sonra Ləmanla münasibət yaratmağa çalışan və onun laləyək sözlər deyən o olduğunu təxmin etdim. Yolda söhbət zamanı Əziz yumruqla ağız nahiyəmdən vursa da ona müqavimət göstərmədim. Amma orada yenə küçə keçəcəyimi, mənə mane ola bilməyəcəyini bildirdim. Cəlil qeyd edib ki, bir müddət irəlilədikdən sonra asfalt yoldan torpaq yola keçiblər və sonra dayanaraq mübahisə etməyə başlayıblar. Mübahisə zamanı Əziz yenidən sifət nahiyəmdən yumruq zərbəsi endirdi. Ünvanıma söyüşlər işlətməyə, ailə üzvlərimi və özümü təhqir etməyə başladı. Təxminən 20-25 dəqiqə onunla mübahisə etdik. Az sonra Əziz yenə də təhqir etdiyindən cibimdən çıxardığım bıçaqla onun qarın nahiyəsinə 2 dəfə ard-arda zərbə yetirdim. Aldığı zərbələrdən görərək gəldiyimiz istiqaməti qaçmağa başladı. Mən də ara yolla oradan uzaqlaşdım. Cinayət işi üzrə hüquqi varis qismində tanınan Əzizin atası Vəlinin sözlərinə görə fevralın 23-də təqribən saat 10 radələrində işləmək üçün evdən çıxıb. Həmin vaxt digər iş yoldaşlarım Qabil, Kəriş, Rövşən və Elşən də mənimlə idi. Günorta saat 13 radələrində nahar evə gələrək oğlum Əzizin həyətdə oturaraq mən mobil telefonumla məşğul olduğunu gördüm. İş yoldaşlarımla yemək yedik, yenidən iş yerinə qayıtdıq. Hüquqi varis qeyd edib ki, fevralın 23-də işləri yekunlaşdırıb evə getmək qərarına gəliblər. Təqribən saat 13 radələrində yaşadığım evə çatdım.
İş yoldaşlarıma evə çay içməyə dəvət etdim və birlikdə həyətdə əyləşdik. Təqribən 10 dəqiqə sonra dərbazanın çölündən oğlumun səsini eşitdim. Oğlum ilk dəfə "Ay mama" deyə qışqıraraq dərbazanın qapısından içəri daxil oldu. Əziz məni həyətdə gördü və həyəcanlı səslə "Ata, məni vurdular" deyərək dizlərini yerə qoydu. Dərhal yaxınlaşıb paltarını yuxarı qaldırdım. Döş qəfəsi nahiyəsindən iki bıçaq zərbəsi aldığını gördüm. Hadisənin necə baş verdiyini, əzizin kimin vurduğunu soruşdum. Oğlum həmin adamın küçədə olduğunu dedikdə dərhal küçəyə çıxdıq. Evimizin qarşısının ilə qara şalvar, qara köynəkli, orta boylu, tanımadığım bir nəfər oğlanın gəldiyini gördüm. O küçənin ortası ilə sağa sola baxa baxa iti yerişlərlə bizə tərəf hərəkət etdi. Ondan kim olduğunu soruşduq. Üzərinə getdik. O bizi görən kimi küçə ilə kəsişmədən olan ara yolla qaçaraq uzaqlaşdı. Dərhal oğlumu yanıma qayıtdım. Onu qardaşım oğlunun məxsus maşına qoyaraq Tərtər rayon mərkəzi xəstəxanasına apardı. Oğluma ilkin tibbi yardım göstərilsə də cərrahiyyə şöbəsində həkim olmadığı üçün oğlumu Bərdə rayon diaqnostika mərkəzinə aparmaq qərarına gəldik. Oğlumu gözlədiyimiz maşına qoyaraq yola düşdük. Lakin maşın yolda xarab olduğu üçün Tərtər şəhərinin köhnə avtovağzal deyilən ərazisində oğlumu tanımadığımız Opel markalı taksiyə qoyaraq yolumuza davam etdik. Bərdə rayon mərkəzi xəstəxanasının qarşısına çatdıqda taksinin də benzini qurtardı. Digər taksi ilə oğlumu xəstəxanaya çatdırdı. Xəstəxanaya çatanda oğlum, "Ata, ürəyim yanır, mənə biraz su ver," dedi. Ancaq həkimlər buna icazə vermədilər. Oğlum Bərdə rayon diaqnostika mərkəzinin reanimasiya şöbəsinə yerləşdirildi. Təqribən bir neçə saat sonra oğlumun ölməsi barədə mənə məlumat verildi. Cinayət işi üzrə şahid qismində ifadə verən Ləman qeyd edib ki, Tərtər şəhərində orta məktəbin 10-cu sinifində təhsil alır və Cəlili tanıyır. Cəlil bizim məktəbdə 11-ci sinifdə oxuyur. Bir-birimizi sevmişik və aramızda saf sevgi münasibətləri olub. Biz 2021-ci ilin sentyabrından tanış olduq. Bir müddət səmimi söhbət etdikdən sonra aramızda sevgi hissləri yarandı. Bundan sonra Cəlillə mütəmadi olaraq telefonla danışırıq və yazışırıq deyə Ləman ifadəsində göstərib. Ləman qeyd edib ki, Əzizi ilk dəfə 2021-ci ilin iyun aylarında görüb. Nənəmlə evə bazarlıq məqsədi ilə Tərtər mərkəzi bazarına getdik. Qaydanda susadığıma görə nənəmdən ayrılıb su satılan yerə yaxınlaşdım. Susadan mənimlə söhbət etməyə başladı və adının Əziz olduğunu bildirdi. Mən də adımı soruşdu. Əzizin məqsədini başa düşmədim. Adımın Ləman olduğunu və orta məktəbdə oxuduğumu dedim. O yenə sual verəndə cavablandırmadım. Aldığım suyu da içmədən dərhal oradan uzaqlaşdım, deyə Ləman ifadəsində bildirib. Ləmanın sözlərinə görə Əziz növbəti dəfə yenidən 2021-ci ilin yay aylarında bazarda görməyindən təxminən bir həftə sonra hərbi zavodun yanında yaşayan nənəsi ilə qonaq getdiyi zaman onların evinin yaxınlığında küçədə görüb. Əziz mənə yaxınlaşdı, cibindən kağız parçası çıxardı və qarşıma yerə qoydum. Kağızı götürməkdə Əzizin yenidən gələrək onu yenə də qaldırdı. Bir daha qarşıma atdı. Əzizin kağızın nə yazdığını bilmək üçün götürdüm. Kağıza bazarda səninlə tanış olmuşduq. Səndən xoşum gəlir. Səninlə tanış olmaq istəyirəm sözləri yazılmışdı. Əziz bir qədər kənarda məndən cavab gözləyirdi. Onun gözləri qarşısında kağızı cırıb yerə atdım. Sonra oranı tərk etdim. Həmin vaxt Cəlili hələ tanımadım. Təxminən 3 ay sonra Cəlillə tanış oldum və aramızda münasibət yarandı. Cəlillə əsasən anama məxsus telefonla vasitəsilə danışaraq yazışsam da daha çox üz-üzə görüşüb söhbətləşirdik, deyə Ləman ifadəsində bildirib. Ləman qeyd edib ki, tanış olduqdan bir müddət sonra 2021-ci ilin təxminən oktyabrında Cəlillə söhbətləşdiyi zaman ondan əvvəllər kiminsə sevib-sevmədiyini soruşub.
Mən bir nəfər tanışlıq təklif etdiyini, ancaq heç kimi sevmədiyimi bildirdim. Cəlil təkidlə məndən həmin şəxsin adını soruşdu. Ona Əziz adlı şəxs olduğunu dedim. Bir dəfə dərsdən qayıdanda Əziz haradan gəldiyimi soruşdu. Ona nəyin də gərəkli deyə cavab verdim. Oradan uzaqlaşdım. Bundan sonra başqa Əzizlə heç bir vaxt danışığım olmayıb. Hadisə baş verən günü, yəni fevralın 23-də məktəbdən çıxdım və hazırlığa getdiyim zaman Əziz hərbi zavodun yaxınlığında məni gördü. Dedi ki, şərəfsiz, məni burada hə demədin. Gündə biri ilə gəzirsən. İndi də sevgilim var. Heç bir reaksiya vermədim. Hazırlıqdan çıxdığım zaman Cəlillə görüşdüm və birlikdə gəlməyə başladı. Yolda Cəlil kefsiz olduğumu gördü. Nə baş verdiyini soruşdu. Çox təkid etdikdən sonra Əzizin günorta dediyi sözləri sadəcə bilməsi üçün Cəlilə dedim. Evimizə yaxınlaşdıqda kiminsə görməməsi üçün bir-birimizdən bir qədər aralaşdıq. Qayıdarkən hərbi zavodun yanında yenidən Əzizin dayandığını gördüm. Əzizin yanında sakitcə keçərək getdik. Cəlil mənimlə sağollaşaraq geri qayıtdı. Geriyə boylananda Cəlilin Əzizlə salamlaşdığını və söhbətə etməyə başladıqlarını gördüm. Mən isə evə getdim deyə Ləman ifadəsinə yekun vurub. Bu cinayət işinə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Cəlil 10 il müddətinə azadlıqdan məhrum edilib.